Azərbaycandakı dini konfessiyaların rəhbərləri və din xadimlərinin işğaldan azad edilən Ağdam rayonuna səfəri başa çatıb. Səfər çərçivəsində din xadimləri Qarabağ xanlarının abidələr kompleksini və imarət qəbirstanlığını ziyarət edib. Ermənistanın müharibə cinayətlərinin nəticələri ilə tanış olublar. Daha sonra din xadimləri Ağdamın Şəhidlər xiyabanında olublar. Orada dəfn olunan Azərbaycanın milli qəhrəmanları Allahverdi Bağrov, Əl-Abbas İskəndərov və digərlərinin məzarını ziyarət edib, şəhidlərin ruhuna dualar oxuyublar. Səfər iştirakçıları Ağdam Cümə məscidinə gələrək Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadənin imamətliyi ilə namaz qılıblar. Bu xəbər gələndə mənim ürəyim ağrıdı. O həmin Ağdamı yox, bayaqları mənim yanımda oturan Yahudi icmasının rəhbəri Milli Xəzrətləri deyirdi ki, bura Xərəşimə oxşuyor, daha çox oxşuyor. Qəbristanlıqda 150-dən çox şəhid qəbirlərinin qazılıb çıxarılmasını gördüm. Onlara münasibətini, yəni insanlıq münasibəti deyil. O ermənilər və dünyada olan erməni fəlislər həmişə bunları dəstəkləyiblər. Amma mən ümid edirəm ki, bizim bugünkü qələbəmiz bütün İslam dünyası üçün bəlkə də böyük bir qələbədir. Rəhbərimiz İlham Əliyev cənablarının fədakarlığı, onun gedib Şuşada qalması, cıdır düzünə getməsi, orada olması, əlbəttə ki, bu bizi bir daha bütün Azərbaycan xalqına fərəh gətirir, ümid gətirir, gələcəyə ümid gətirir. Biz inanırıq ki, inşallah bu torpaqlar çiçəklənəcək, bu torpaqlarda azan səsləri gələcək. Səfərdə iştirak edən dini konfessiya rəhbərləri və digər nümayəndələr düşmənin Ağdamda törətdiklərini insanlıq əleyhinə cinayət adlandıraraq, bu ərazilərin tezliklə abadlaşdırılacağına inandıqlarını bildiriblər. Mən burada gördüklərimdən dəhşətə gəldim. Dua edirik ki, Allahın köməkliyi ilə burada gözəl layihələr icra olunsun. Bilirəm ki, bir neçə xarici ölkə də buradakı bərpa işlərində iştirak etmək istəyir. Qoy bütün bu işlərdə Allah yardımçımız olsun və bura Azərbaycanın gözəl bir güşəsinə çevrilsin. Krasatu Azərbaycana. Pus Bog blagoslavi get ot proyekt i pus pomagat sem, chtobi to bil krasivi ugalok Azərbaycana. I kogda my doyekhli do togo mesta. Əvvəllər dəfələrlə gəldiyim torpağa bu dəfə ayaq basanda hər şeyin yerlə bir olduğunu gördüm. Yolun kənarında hər 20 metrdən bir istehkamçılar bizim müqəddəs torpağımızdan mina çıxarırlar. Güllü çiçəkli Ağdamdan heç nə qalmayıb. Bura gələrkən yolda hamının üzündə təbəssüm var idi. Amma burada gördüklərimizdən sonra bu təbəssüm yox olub. Bu kabusdur. Prostiyat mənə məyi kolegi i te, kto mənə buyut sluşit, etə kaşmar. O mənfir düşmənlərimiz başa düşə bilmirlər ki, hələ də bəlkə başa düşməyiblər ki, haqsızlıq badəsin tutub əlində dünya kiçilməsin sənin gözündə. Çox da at oynatma cidir düzündə. Ulu Türk xalqının kükrəməsi var. O indi bildi ki, ulu Türk xalqı kükrəyəndə düşmənlərimizin ayağının altından torpaq qaçır. O istəkamları gördüyü, orada yaradılan o səngərləri gördüyü, orada hərbi için, öz hərbiləri için yaratdığı o istəkamlar təbii ki, özü-özlüyündə deyir ki, bunlar doğrudan da buna elə yaratmışdılar ki, təbii ki, bunlar heç inanmırdılar ki, Azərbaycan ordusu bu qədər güclənəcək və Cənab Prezident İlham Əliyevin rəhbərliyi altında öz torpaqlarını qısa müddətdə, 44 gün müddətində azad edəcək. Səfərin sonunda dini konfessiyaların rəhbərləri və din xadimləri Qiyaslı məscidində olublar.